Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün may ayının 27-si, 2024-cü il. Buyurun baxın, 3 baş yan balalı inək satılır. Videoya sona qədər baxın, mallardan məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə birinci qarına doğub, 3 gündür doğub, balası erkəkdir. Anası 20 litr süd verən inəyin balasıdır. Buyurun baxın, hal-hazırda bu inək 12 litr süd verir. Sakit quzu kimi bir maldır. Qiyməti 2400 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Yəni mal sahibi qeyd elədi ki, bu inəyin anası 20 litr süd verən maldır. Özü hal-hazırda birinci qarına səhər axşam ikisi birlikdə 12 litr süd verir. Real almaq istəyənlər geçsin, baxsın, saxsın, yoxlasın, alsın. Videoya sona qədər baxın, mallardan məlumatınız olsun. Buyurun, baxın, əziz qardaşlar. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə ikinci qarına doğub, 10 gündür doğub, südü səhər axşam 15 litr, qiyməti 2600 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Kim almaq istəyirsə, buyursun, geçsin, saxsın, yoxlasın, alsın. Balası da dişidir. Real alıcılar buyursun, əlaqə saxlasın. Kanalımıza da abunə olun, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Ünvan da Cəlilabad rayonunda, əziz qardaşlar. Kim almaq istəyirsə, buyursun, əlaqə saxlasın. Qardaşın əlaqə nömrəsini sizin üçün təqdim edim. Danışın, gedin, baxın, sağın, yoxlayın, alın. Kanalımıza da abunə olun, videolarımızı bəyənməyi unutmayın. Videoya sona qədər baxın, üçüncü maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu düyə birinci qarına boğaz düyədir. 15 günü qalıb doğmağa. Mal sahibi qeyd elədi ki, bu düyənin anası 20-22 litr süd verən maldır. Bozaq qulaqdır. Buyurun, baxın, 15 günü qalıb doğmağa. Qiyməti 2100 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Yəni mal sahibi qeyd elədi ki, 20-22 litr süd verən inəyin balasıdır. Təmiz bozaq qulaqdır. Gördüyünüz kimi qiyməti 2100 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri olacaq. Buyurun baxın, real alıcılar buyursun, əlaqə saxlasın. Özü də görürsünüz ki, mal maşallah olsun, yelinin açıb birinci qarına düyədir. Buyurun, baxın, təmiz bozaq qulaqdır. Kim almaq istəyirsə, buyursun, geçsin, baxsın da mala. Kanalımıza da abunə olub, videolarımızı bəyənməyi unutmayın. Baxdığınız üçün ilk öncədən hər birinizə təşəkkür edirəm.